Aparıcı Xoşqədəm Hidayət qızı, əməkdar artist İlkin Əhmədov və Rövşanə Ağasəf qızı arasında baş verən qalmaqala münasibət bildirib. Hidayət qızı Günaydın Azərbaycan verilişində bir neçə gün əvvəl proqrama gecikdiyi üçün Rövşanə tərəfindən tənqid edilən İlkini müdafiə edib. Sən fikir vermə, İlkin o qədər dəqiq bir insandır. Yadımdadır ki, bir gün İlkini şənbə günü efirə çağırmışdıq. Həmin həftənin ikinci günü zəng vurub söylədi ki, ola bilər şənbə günü mən verilişinizə gecikim. Çünki həmin gün dərsim var. Efirdə problem yaranmasın. Mənə görə istəmirəm problem yaşayasınız. Bax bu dərəcədə İlkin dəqiq və məsuliyyətlidir. Hər zaman deyirəm ki, belə insanlara hər zaman hörmət etmək lazımdır. Bura televiziyadır və bu cür məsələlərə diqqətlə yanaşmaq özü belə böyük işdir. Hər zaman vaxtında efirlərə, verilişlərə gəlmisən. İlkinimiz belə bir insandır. İlkini isə onun sözlərinə, siz hər zaman insanların həm xeyrinə, həm də şərinə yarmışsınız. Sevə-sevə sizin verilişinizə gəlirəm. Elə verilişlər var ki, ora getməsən daha yaxşıdır. Amma sizin verilişinizə dəstək verməliyik və kömək etməliyik, deyə reaksiya verib. Qeyd edək ki, Rövşanə proqramına gecikən İlkini efirə buraxmamış, onu tənqid etmişdi.